Hamınızı salamlayıram. Bugün sizə billəncinə rəhbərə prəniklərə nətər pişirmək lazımdır, nətər bəzəmək lazımdır. Onu göstərmək istəyirəm, onu sizinlə paylaşmaq istəyirəm. Buyurun, bizimlə qalın. Bizi bəzəmək üçün bizə prəniklər lazımdır və icing lazımdır. Artıq rənglər qatdıq. İndi biz bunları karnetika yığaq. Kremlərimizi karnetika yığdıq. Aha, bəzəmək üçün bizə lazımdır zuba çiska. Icing və peçenli. Bu icing kontur üçün elədiyim icingdir, yəni qatı olan. Şimdi doldururuq. Əlimi yuyum. Tez qurumamış bunu zuba çiska ilə belə boşluqları doldururuq. Amma qurumamış eləmək lazımdır. Aha. Aha. İndi biz buna belə bezəklər vuracağıq. Razını-razını rənglərindən xəttlər aparacaq. Düz xəttlər. Çox məşhur bəzəklərdən biridir. Müxtəlif rənglərdən istifadə etmək olar. Köydən aparanda düz olur xəttlər. Gərək köydən aparasız. İstəsəniz başqa rənglərdə əlavə etmək olar. İstəsəniz elə bu iki rəngdə də dayanmaq olar. Zuba çiska ilə eyni məsafədə aşağı dartırıq. Eyni məsafədə. Belə. Sonra tərsinə çevirib yuxarı, yuxarıdan aşağıya dartırıq. Oldu belə. Baxın. İçini dolduraq. İçini ağla dolduram. İstəsəniz rozovi, qırmızı, sarı, nə istəyirsiniz, ondan edə bilərsiniz. Zuba çiska ilə boşluqları doldururuq. İndi çalışacaq, ürəklər eləyək.
Renklerimiz için kırmızı kırmızı toçkalar koyuruq. Biraz yan yana şeledim. Zubaçiskayla ortasından dartırıq. Axıra kimi yox. Belənçinə ürəklər alındı bizdə. İndi çalışacaq dodaqlar eləməyə. Hamı nəsə pişirib gətirəcək. Və bu pişirilən şeylərin satılacaq. Həmən pullar yetim uşaqların yeni il yetim uşaqlar yoxsa rak xəstəliyi olan uşaqların yeni il hədiyələrinə gedəcək. Buradan qazanılan pullar. Beləncini elədim mən də. Zubaçiska ilə. Zubaçiska ilə iki qıraqdan dartırıq. Dodaq halına gətiririk. Bu qırağa, bu qırağa. Yuxarıdan aşağı. Belə. İçini biraz doldurum. Zubaçiska. Biraz donandan sonra istəsəniz buna mıncıqlar vura bilərsiniz. Donmamış, qurumamış o yeməli mıncıqlardan. İstəsəniz pasıbqalar töhmək olar, ulduz zat formasında. Ya da ki, bizim kimi biraz quruyandan sonra şariklər qoyacaq başqa-başqa rəhli icinglə. Biraz qurusun, sonra düzəldərəm.
Başlayalım. Başka renkler denemiyorlar. Nesi var, ağzı kuruyor buraya. Оранжевый длинный. Hıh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 
Bizim belkamızdı. Doldurak. Водителей. Bu da belə oldu. İynələri bugün nətər düzəltmək lazımdır sizə onu göstərdik. Buyurun siz də düzəldin, siz də bizimlə paylaşın. Sizdə nətər alındı, nə alındı. Hansı qəşəy, hansı pis onu da yazarsınız. Pişirin, paylaşın. Öz rəylərinizi bildirin.